Hoş gördük değerli izleyiciler. Kanal 5'in efirində uzaktaki yakınlar verilişine bakırsınız. Bugünkü qonağımız Misirdeki Azerbaycan diasporunun sədr muavini Sədaqət Əli Əşrəfdir. Sədaqət xanım, xoş gördük. Azərbaycandan Misiri salamlayırıq. Salam aleykum, rahmetullah, barakatus, yavuş müəllim. Əziz vətənimə və azərbaycanlılara günəşli Misirli Qahirə şəhərindən qucaq dolu salamlar. Sədaqət xanım, Misiri sizə sevdirən və ora bağlayan nə oldu? Bəli, Misir çox gözəl, çox gözəl bir ölkədir. Misirin möhtəşəm tarixi, mehriban milləti, dinə olan bağlılığı, piramidlər, sfinksin hekayələri adamı doğrudan da valehidir. Mən 2000-ci ildə Misirə ya istirahətinə gəldim və o vaxtdan bu ölkəyə vuruldum. Misir mənim üçün bir nağıldır. Nağıl, amma reallıqda. Belə o vaxtdan həyatımı və işimi burada davam etdirməyə qarara gəldim. 2003-cü ildən Qahirə şəhərində Hedayako tikindi və inşaat şirkətinin səhmdarıyam. Ailəliyəm, 3 övlad anasıyam. Amma ictimai işimdən də çox qırağda durmuram, aktiv olmaya çalışıram. Bilsiz, Misirdən çox danışmaq olar, əsasən də Nil çayının, o Nilin şirin suyu. Misirlər deyir ki, bir dəfə Nil suyundan içən yenə geri Misirə qayıtmaq istəyir. Nil çayı burada əslində Misirin həyat arteriyası adlanır. Dünyanın ən böyük kitabxanalarından biri də məhz Misirdə İskəndəriyyə şəhərində yerləşir. Orada nəinki Misir barədə, həmçinin Azərbaycan barəsində də tarixi sübutlar tapa bilərsiniz. Bu da bir də təsdiqləyir ki, Azərbaycan çox qədim tarixi var, çox qədim bir ölkədir. Bizim burada Misirdə yaşayan Azərbaycanlı alimimiz Seymur Nəsirov. Keçmiş illərdən bugünə qədər Misirdə yaşayan məşhur Azərbaycanlardan bir gözəl kitab nəşr edib. O kitabın mənbəyinə görə Azərbaycanla Misirin eski tarixi bağlılığını görə bilərsiniz. Məsəl üçün Salahaddin Əyyubi. Əsli Azərbaycanlı olan Salahaddin Əyyubi Misirin keçmiş hökmdarı və müsəlmanların qəhrəmanı olub. Başqa Molla Nəqşibandi, əsli Azərbaycanlı olan, Nürüddin Zingi, atası Əməddin Zingi, ən böyük doktorlardan olan doktor Fathulla İbn Nafis, Misirin baş həkimi olan Azərbaycanlı və s. və başqaları. Bilsiz, bu bir daha sübut edir ki, Azərbaycan-Misir arasında çox güclü tarixi dostluq əlaqələri var. Hər hansı bir əcnəbi xanıma Misirdə iş qurmaq nə qədər asandır, nə qədər çətindir? Təbii ki, asan deyil. İlk öncə dil bilmək, ölkənin mədəniyyətini, adət-ənələrini öyrənmək lazımdır. Amma hər yerdəki kimi qarşına məqsəd qoyub, o məqsədə qarşı getmək və çoxlu çalışmaq gərəkdir. Nə qədər də çətin olmasa da, geri çəkilməmək şərti ilə uğura qarşı irələmək lazımdır. Və deyim ki, hər uğurun arxasında çətin və əziyyətli günlər çox olur. Amma onlar arxada qalır, görsənmir. Ona görə bütün xanımlarımıza Azərbaycanda, Azərbaycandan qırağda, kənarda, bütün dünyada hər zaman uğurla, hər zaman niyyətinizə çatmayınızı arzu edirəm. Sədaqət xanım, çox sağ olun. Misirdə Azərbaycan diasporu formalaşıbmı? Mən şəxsən Misirdə Azərbaycan diasporanın sədir müavini kimi olaraq deyə bilərəm ki, Misir ölkəsinin əhalisi 110 milyona çatır. Ölkə çox böyük olduğuna görə və buradakı Azərbaycanlıların sayı az olduğuna görə çox da güclü ola bilmirik. Lakin buna baxmayaraq, burada yaşayan hər bir Azərbaycanlı öz tərəfində daimi olaraq öz vətənini, Azərbaycanımızı layiqincə təbrik edir. Bunu da vurğalayım ki,
Mən Misirdə yaşayan Azərbaycanlı xanımlarla daimi əlaqədəyəm. Və tək Misirdə yox, dünyada Azərbaycandan kənarda yaşayan Azərbaycan xanımları ilə yaxın münasibətdəyik. Bəs Misirdəki Azərbaycan diasporu ilə səfirliyimiz arasında münasibətlər necədir? Əlaqələr varmı? Misirdəki səfirliyimizlə diasporumuzun əməkdaşlığı hansı səviyyədədir? Mən şəxsən Azərbaycan diasporan sədr müavini olaraq Misir Ərəb Respublikasının Azərbaycan səfirliyinin səfiri olan cənab Tural Rızayevə dərin təşəkkürümü bildirirəm. Daim olaraq əlaqədəyik və hər zaman bizlərə burada dəstək göstərir. Məlumat üçün qeyd edim ki, Azərbaycan Respublikasının Misirdəki səfirliyi və Misirin tanınmış Soy Kinematograf şirkəti ilə birgə əməkdaşlıq nəticəsində Xocalı Soy qurumuna həsr olunmuş sənədli bir film çəkildi. İlk dəfə Ərəb dünyasında Ərəb dilində nümayiş olundu. Mənim böyük qızım Səbinə və kiçik qızım Səndi də bu filmdə çəkildilər və onlara görə çox qürurlanıram. Bundan başqa, biz Misirdə səfirlik və diaspora olaraq bütün milli münasibətlərdə yığışırıq bir yerdə və bir böyük ailə kimi sevincli bayramlarımızı və həzin xatirələrimizi buradakı Misirli əhaləsinə tanıtdırmağa çalışırıq. İndi isə pandemiya dövründə isə fəaliyyətimizi dayandırmırıq. Onlayn Zoom mitingləri ilə əlaqələr saxlayırıq. Hal-hazırda isə səfirliklə birlikdə yeni bir proyekt üzərində çalışıram. Bu proyekt Azərbaycan-Misir dostluq əlaqələrinə həsr olunub. Sədaqət xanım, Misirdə Azərbaycan diasporu vasitəsilə Misirli gənclərə Azərbaycan dili tədris olunur. Bu haqda fikirlərinizi bilmək istəyərdim. Bildiyimiz kimi, diasporumuz tərəfindən Misirli gənclərə Azərbaycan dili tədris olunur. Bu istiqamətdə fəaliyyətiniz necə qurulub? Mən özüm 2018-2019-cu tədris illərində Qahirə şəhərində dünya üzrə birinci top 100 siyahısında olan Ayn Şəms Universitetinin Dillər Fakültəsinin Azərbaycan dili müəlliməsi olaraq 1350 nəfər Misirli tələbəm var. Azərbaycan dilində çox böyük Azərbaycan dilinə də çox böyük maraq göstərirdilər. Və mən sizə deyim ki, hər dərsi Azərbaycan himni ilə başlayırdıq. Bunları hamısını mənim YouTube kanalımda izləyə bilərsiniz. Və Diaspor mərkəzində Seymur müəllimin rəhbərliyi altında Azərbaycan dili dərsləri Misirli və digər xarici vətəndaşlara keçirilir. İnarə xanımla və Osama müəllimlərlə dərslər keçirilir. Və sonunda demək istəyirəm ki, məncə hər bir Azərbaycanlı xaricdə yaşayırsa artıq diasporanın üzvüdür və öz ölkəsinin Azərbaycanın üzüdür. Mən özüm burada Misirin dövlət və tanınmış kanallarına bir doktor kimi dəvət alıram və Azərbaycanın tarixinin, adət-ənənəsinin, mədəniyyətinin, həqiqətlərini danışıram. Buradakı muhbirlərin ən sevdiyi sualı da o olur ki, Azərbaycanlılar və Misirlilər arasında olan fərq nədir ki? Mənim cavabım, bizim aramızda iki millətin arasında böyük fərq yoxdur. İlk öncə bizim müsəlman dinimiz bizi bir-birimizə çox bağlayır. Hər iki ölkənin böyük tarixi, mehriban milləti və önəmlisi də ölkələr arasında bir-birimizə böyük hörmətimiz var. Bu arada bir sevincli xəbəri də sizinlə paylaşmaq istərdim. Dünənləri Ayn Şəms Universitetində psixologiya üzrə diplom işimi tamamlayıb, əla nəticə ilə müdafiə etdim. Və mənim çox dəyərli bir rəfiqəm Hollandiyada çalışıb və yaşayan Kəmalə Ceylinova xanımın təşəbbüsü ilə yaranan Azərbaycan Ladies Klubun Misirdəki nümayəndəsiyəm. Biz bu qısa zamanda çoxlu bir gözəl proyektlər yaratmışıq bir yerdə. Azərbaycanımızı daha geniş dünyaya tanıtmaq məqsədi ilə. Və mən elə hiss edirəm ki, biz Azərbaycanlı xanımları olaraq
Biz bir yerdə bir araya gələndə böyük qüvvəyik. Və o qüvvəni sanıram ki, inşallah düz yolda Azərbaycan uğrunda yönətə bilərik. Sədaqət xanım, çox sağ olun ki, qonağımız oldunuz. Sizə və sədr mavini olduğunuz Misirdəki Azərbaycan diasporuna fəaliyyətində bir daha uğurlar arzuluyoruq. Təşəkkür edirəm. Məni bugün proqramınıza dəvət etdiyiniz üçün sizə minnətdarımı bildirirəm. Sizə və sizin kanalınıza uğurlar diləyirəm. Sağ olun, hoşça qalın. İnşallah bu pandemiya tezliklə qurtarar və gələn görüşümüzü inşallah burada Misirdə bizim qonağımız olaraq çəkərsiniz. Belə dəyərli izləyicilər, daha bir uzaqdakı yaxınımızla həmsöhbət olduq. Xatırladım ki, bugünkü qonağımız Misirdəki Azərbaycan diasporunun sədr müavini Sədaqət Əli Əşrəf idi.